Əziz Şabaxılılar, bugün Azərbaycanda sosial dövlətin qurulmasına ehtiyac var. Sosial bərabərliyin, sosial ədalətin qurulmasına ehtiyac var. İnsanların hüquqlarının qorunmasına ehtiyac var. İnsanların sosial tələblərinin həyata keçirilməsinə ehtiyac var. İnsan hüquq və azadlıqlarının qorunmasına, hüquq və azadlıqların daha geniş miqyasla həyata keçirilməsinə ehtiyac var. Azərbaycanda demokratiyanın inkişafına ehtiyac var. İnsanların sərbəst, azad fikir söyləməsinə, insanların daha rahat yaşamasına, hüquq və azadlıqlarının qorunmasına ciddi ehtiyac yaranır. Parlamentin İnsan Hüquqları Komitəsinin üzvüyəm. Bəzən bir gündə 50 nəfər hüquqi pozulmuş insana qəbul etmişəm. Bugün biz desək ki, Azərbaycanda insan hüquq və azadlıqları tam təmin olunur, yalan danışaram. Bugün desək ki, insanların sosial bərabərliyi, siyasi bərabərliyi var, yalan danışmış olaram. Bugün desəm ki, insanlarımızın sosial tələbatları ödənilir, insanlarımız xoşbəxtdir, mən sizə yalan danışmış olaram. Mən desəm ki, bugün insanlarımız arzu etdikləri Azərbaycanda yaşayır, yenə də sizə yalan danışmış olaram. Bugün ölkəmizdə insanların daha xoşbəxt yaşaması üçün bir çox addımlar atılmalıdır və bunlar elə bugün, elə sabah 7 fevraldan sonra atılmalıdır. Birinci növbədə insanlarımızın uşaq pulu almaq hüququ var. Mən 15 ildən çoxdur ki, bu mübarizəni aparıram.